Sizə bu dəfə Xırdalan şəhərində Əcəmi metrosundan gələn marşrutun tam dayanacağında düşdün, girdin evə. İki otağı düzəlmə ev çəkib təqdim edirəm. Evdə qalacaq əşyalar, mətbəx mebeli və yeni kombisi olacaq. Evimizin bir daha göstərirəm. Mətbəxi bax bu hissədədir. Bu hissə qonaq otağı. Yəni iki otağa düzəlmə qeyd etdiyim kimi və evimizin yataq otağı. Bir daha göstərirəm sizə ətraflı. Evimizin kupçası əlimizdə. Al-satqımız olacaq notariusda. Yüngül həyət yanı sahəsi bax bu hissədir. Evimizin kombisi, qiymət cəmi 35 min manat. Bu evlə bağlı əlavə nə sual varsa, linkdə nömrəmi qeyd edirəm. Zənglərinizi gözləyirəm. Sağ olun.